O gün həftənin ilk günü, axşam çağı yahudi başçılarından qorxduqları üçün şagirdlərin olduqları yerin qapıları bağlı olsa da, İsa içəri girdi. O, ortada durub, onlara "Sizə salam olsun," dedi. Bunu söyləyib, onlara əllərini və böyrünü göstərdi. Şagirdlər də Rəbbi görüb sevindilər. İsa yenə onlara dedi: "Sizə salam olsun. Ata məni göndərdiyi kimi, mən də sizi göndərirəm." Bunu söylədikdən sonra onların üzərinə üfürərək dedi: "Müqəddəs ruhu alın. Kimin günahlarını bağışlasanız, bağışlanır. Kimin günahlarını bağışlamasanız, bağışlanmamış qalır."